باب صلاة في الثوب الأحمر. فرما لي بروكي kırmızı paltarda namaz kılmak. Ve burada müellif, yani Bukhari rahimahullah, yani diyor ki, Cuhayfa, Ebu Cuhayfa'da, yani o da atasından rivayet ediyor ki, Peygamber sallallahu aleyhi ve sellem, diyor ki, bir gün gördüm Peygamber sallallahu aleyhi ve sellem, çıktı, demeli, elinde kırmızı paltar var idi. Aydındır. Elinde kırmızı paltar var idi. Ve gördüm ki, hatta Peygamber sallallahu aleyhi ve sellem bastırmaz almak için suyu Bilal elinde taşıyor. Ve gördüm ki, sonra bir cemaat ham istiyordu o sudan değsin ona. Peygamber sallallahu aleyhi ve sellem bastırmaz alırdı. O sudan değsin. Tabarruk deyip bu ola başka peygamberle. Başkasının olmaz. Aynındır. Ve Peygamber sallallahu aleyhi ve sellem mesela ta ki saçın kırhanda saçın götürerdiler sahabeler. Ve dastamaz alanda, siyerler dastamaz aldığı suyun bedenine deyen su götürüp dalsınlar ona. Dalsın ona, aydındır. Bu tür olan. Veya mesela paltanı götürüp tabarruk edildiler. Ve sürtürdüler üstlerine vs. Ama başkasının olmaz. Ama sufilerle bizim aramızda söhbet talep olunmadır. Tabarruk meselelerinde. Çünkü biz deyirik, bu tabarruk olan biz inkarlamayız lakin peygamberle. Ne peygamber sahası yok deyil. Çünkü Peygamberin böyle talebeleri hiç kimse tabarruk edemedi. Hiç kimse daha Abu Bakır'la sonra tabarruk edemedi. Ve Ömer'le, ve Osman'la veya Ali'le. Ve tabarruk yoktu ve sufiler mesela şişirdiler şeyhler. Mesela şeyhlerinde var böyle şeyler. Şeyhler bir istikan içenden sonra o istikan stava gelir. Ki ondan bu içsin. O yüzden mesela o yerden ki şeyh oradan içeyim yani ağzını oraya koyar. Bunlar tabarruk değiller. Lakin tabarruk ola Bakı Peygamberle. Lazımdır. Lazımdır. Sağlığında yerler. Çünkü gelmeyin ki ondan sonra yerler veya gelip kalbine başlarlar sürtünmeye. Tavarlık demeyi. Her şey yok idi. Aydındır. Fardı. Yani tavarlık olan da Peygamberle başkasına sünnete uygun değil. Sonra hatta deyir, tabarruk edəndə dastamaz ki, suyu yox idi Peygamber sallallahu aleyhi ve sellem. Kim ki götürürdü, sürtürdü məsələ bədəninə, o suyun. Kimə ki çatmırdı, deyə bilmirdi su, vururdu o adamın əlində ki, hansı ki, deyə Peygamber sallallahu aleyhi ve sellem dastamaz aldığı suya. Və belə, bu şey var idi. Yəni, söhbət burada gedir Buxarı rəhmətullah. Hatta deyir, Peygamber sallallahu aleyhi ve sellem qıldığı namaz, yəni o cür paltarda. Deməli, bu hədisdə göstərir ki, qırmızı paltarla namaz qılma, ümumiyyətlə, qırmızı paltar gəlmək olar. Aydındır, çünki burada ümumiyyətlə, yəni, qadağan olan bir şey yoxdur. Qadağan var, zəifdir. Hələ hənəflər deyirlər, məhkruhdur. Aydındır. Deməli, qırmızı paltarda gəlmək hənəflər deyir, məhkruhdur. Lakin Hanefilerin o vakti deyildi ki, yaxşı bəs Buxarıdır hadis. Deyiblər ki, o kırmızı da öldü, kırmızı karışık idi. Yani hatlar vardı kırmızına, tam kırmızı da öldü. Aydın Hanefiler de tam kırmızı olmaz. Lakin düz hadiste gelmiyor ki, Peygamber sallallahu aleyhi ve sellem paltarı hattı idi veya kırmızı yarısı idi. Gelmiyor deyip ki, paltar kırmızı idi. Ve hepsini istinad edildi Hanefiler. Bir de hadise Abu Davud rivayet edip, Abdullah ibn Amr rivayetini. Ki Peygamber sallallahu aleyhi ve sellem keçdi bir kişinin yanına, iki kişinin yanına. O iki kişide paltar vardı kırmızı rengi. Onlar salam verdiler, Peygamber sallallahu aleyhi ve sellem salamın cavablarını kaytarmadı. Birinci maddi zayıftı. İkinci de hadisi gelmiyor ki, mesela kırmızı paltarlarına göre salam vermedi. Fakat bazıları beğenmiyor. Aydın mı? Bazıları beğenmiyor. Mesela olabilir hikmet ondadır. Yani böyle bir korkulu şey yoktu. Ona göre, yani delil yoktu ki, məhz kırmızı giydiklerine göre salam vermedi. Düzdür, bazıları beyhəqiyyiniz, başkaları da deyirlər ki, yani o paltar ki, sonradan kırmızılaşıb, ona heç korkuludur. Aslında kırmızı, yani belə deyil. Düzdür, anlayabilirler,
rayı da hamısı. Lakin bəzilər deyib ki, bunu Peyğəmbər sallallahu əleyhi və səlləm döyüşdə geyib, döyüşdən sonra geyməyib. Aydındır. Lakin bu hadisdə ki var, hansı ki hadisdə, bu hadis, yəni Vəda həccinə qabaq yaxın olur. Və Vəda həccinin yəni, vaxtında döyüş olmuyor. Aydın, ona görə bu ehtimal da zəifdir. Və sahib odur ki, Rasulullah kılınır qılıb qırmızına və qırmızına qorxulu deyil. Namaz kılma olar, inşallah burada işin yoxdur. Sonra Buxari başqa məsələ toxunur, o da sizdən mənzim sizdən sual soruşam. Şimdi ya, sən hədisdən neçə şart var? Yəni bir dənə, beş dənə, bir dənə hədis səhih olmaq üçün, neçə şart var? Beş dənə. Yəni şansılardır. Şimdi ya, yəni sənədin olması, sənəd nədir? Sıfır şart var. Sahabilər, yəni bundan bu eşitdi, ondan bu eşitdi, ondan bu eşitdi sahabi və sahabi deyil Peyğəmbər. Yaxşı, birinci sənəd sonra, o sənəddəkilər gələk adil olar. Yəni, onlar gələk yalansı olsana götürürmür. Yaxşı, sonra üçüncü, yəni hər əzbər olmalıdır, əzbərli gücdə olmalıdır, ya da kitabı qorumalıdır, yaxşı. Yaxşı. Şaz olmalı. Şaz nədir? Yəni bir dənə ravinin öbürsü ravilərə müxalif olmalı. Yəni ittifaq üçün hamı üz gəlməlidir. Yəni biri gəlib artıq isə, artıq bu şaz sayılır, bunun sözü. Bunun sözü məsələn deyir, şazdır. Yəni artıqdır. Yaxşı, beşinci. İllə də nədir illə? Yəni xəstəlikdir, eyvdir yəni. Onu da tarafdan, hədis silahından da hamısı bilmir. Fəqət güclü alimlər, hədis alimlər onu bilə bilər ki, məsələn, çünki hədislər üçün tarixə fikir vermək lazımdır. Çünki məsələn, biri var, adımla Mubaytidir nədirsə, İbn-i Teymiyyə tənilir. Deyir ki, gəldim Şama, dönədim. Əməbələn məsidinə. Girdim, gördüm İbn-i Teymiyyə xütbə verir. İbn-i Teymiyyə dedi ki, Allah subhanahu teala gecənin üçdə biri nasıl olur, necə ki, mən bu minbərdə aşağı düşürəm. Tələkənlərlə. Bəzilər deyirlər, subhanallah, İbn-i Teymiyyə bu sözlə yəni, kafir oldu. Oxşatdı Allah falan, tələkənlər düşünür. Bəlkə sonra tarixlə baxanda görür ki, bu adam kafir olur, o vaxt Şamda olur bax. Artıq İbn-i Teymiyyə ölmüşdür. Yəni, bu misaldır. Yəni, bu bir dənə, yəni, o demək deyir ki, bir dənə hədisin 5 dənə şərtdən keçəndən sonra çağırdı, demək olarsan, yox. Məsələ, hələ, boş kişilər olur, donuldur, sən hədisinə. Hə? O Buxari, o şərt, o özünündür. Ümumi şərt deyil ki o. O Buxari, məsələ, bu ravilər ki var, məsələn, bu, bundan eşidir. Bu gələ eşitməlidir onunla. Müslim, baxıb, əgər bu bir vaxtı yaşayıbsa, götürür. Buxari götürmür, deyib ki, yox. Gələk mütləq sübut olunmalıdır, heç olmasa bir daha bununla görüşür. Əgər Buxari tapa bilməsəydi ki, bunlar heç olmasa bir daha görüşürək götürmür. Ona görə Buxari necə güclidir? Çünki Buxari'nin şəhətləri son hədini artıq ağırdır. Aydındır. Onun görə əslən kitabdır Allah Subhanahu kəlamından sonra. Təbii ki, bu Buxari sözlərdir və Peyğəmbər salsının sözlərdir. Və Buxari ne üçün duvara gelib şərtlərinə görə? Şərtləri şiddətlidir Buxari'nin. Aydındır.